İstənilən xalq, dövlət və millətin identifikasiya kodunu elm müəyyən edir. Elmə aparan vasitə isə təbii ki, kitabdır. Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanası 1924-cü ildə yaradılıb. 2014-cü ildə isə may ayında kitabxana tam yeni, müasir bir binaya köçürülüb. Bu binada nə baş verir və alimlər elmlərinə necə yiyələnirlər? Bunu biz bugün öyrənməyə çalışacağıq. Mərkəzi Elmi Kitabxanada. Bugün kitabxananın fondlarında 1 milyon 500 minə yaxın kitab var. Şərq Ədəbiyyatı Fondu, Qərbi Avropa Ədəbiyyatı Fondu, Nadir Kitab Fondu, Dissertasiya Fondu, Yardımçı Fondlar. Bunlar hamısı kitabları çox yüksək səviyyədə mühafizə edir, həm fiziki baxımdan, həm məzmun baxımından kitablar mühafizə olunur. Kitabxananın ən məşhur və zəngin fondu Qərbi Avropa Ədəbiyyatı Fondudur. Bu fondda dünyanın 16 dilində 10 minlərlə kitab toplanıb. Azərbaycanda mövcud olan ən qədim kitab da məhz bu fondda aşkarlanıb. 1508-ci ildən başlayaraq olan ədəbiyyat bizim bu fondda saxlanılır. Məşhur yazarların əsərlər topluları saxlanılır bizim bu kitabxanada. Məsələn, Voltaire-in 98 nüsxədən ibarət olan toplusu bütünlüklə hamısı bizdə saxlanılır. Umiel Kant, yəni orta əsrlərin məşhur filosofu, hal-hazırda da kitabı əl çatmaz, nadir bir şey, bir ədəbiyyat sayılan bir filosofun kitabı bizdə saxlanılır. Fondun daha bir özəlliyi yüzlərlə Qərbi Avropa rəssamlarının əsərlərinin toplanmasıdır. Bu əsərlər əsasən ölkələr arasında daim aparılan kitab mübadiləsi və 2-ci Dünya müharibəsindən sonra Azərbaycana gətirilən qiymətli kitablardır. Ədəbiyyatın içində rəssamların reproduksiyaları. Valla, elə rəsm əsərləri görürəm ki, döymə vasitəsilə olan rəsm əsəridir. Məsələn, Aleksandr Luçinin. Mən inana bilmirəm ki, o reproduksiyadır. İndi çəkəcəksiniz, görəcəksiniz. Əlinizi də vuranda hiss eləyəcəksiniz ki, bu döymə bir əsərdir. Amma ona reproduksiya demək olar, olmaz, inana bilmirəm. Var Leonardo da Vinci'nin, onun o vaxtdan bu vaxta gəlib çıxan cəmi 15 əsəri vardır ki, o hal-hazırda bizim bu kitabxanada, bu fondda saxlanılır reproduksiyaları. Bura isə Mərkəzi Elmi Kitabxananın Şərq Ədəbiyyatı Fondudur. 1959-cu ildə yaradılan bu fondda 300 kitab var idisə, bugün fondda 75 min kitab toplanıb. Bu fondda Ərəb, Fars, Türk və 39-cu ilə qədər nəşr olunmuş Azərbaycan kitabları toplanıb. Misal üçün, əlimdə olan bu Arşın Malalan əsəri Üzeyir Hacıbəyovun əsəridir, 1917-ci ildə çap olunub və ilk nüsxəsidir bu əsərin. Cəlil Məmməd Quluzadəni 1905-ci ildə Molla Nəsrəddin imzası ilə çap elətdirdiyi bu Usta Zeynal əsəri isə burada gördüyünüz kimi 1906-cı ildə 25 fevral tarixində senzura tərəfindən keçirilib. 61-ci ildən başlayaraq 2014-cü ilə qədər demək şərq ölkələrinə Türkiyə, İran, Ərəb ölkələrindən Suriya, Bağdad, Misir, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı Krallığı. Biz bütün bu yəni ölkələrlə, şərq ölkələri ilə hər zaman daimi mübadilə aparmışıq, elmi, yəni kitab mübadiləsi və bundan əlavə bizim Azərbaycanda, Bakıda olan bu dövlətlərin səfirlikləri ilə də hər zaman əlaqədə olmuşuq və onlardan da kitab kolleksiyaları, hədiyyələri almışıq. Şərq fondunda Osmanlı dövrünün zəngin ədəbiyyat kolleksiyası, dünyanın məşhur şərqşünaslarının ən nadir kolleksiyaları və müxtəlif dini mövzularda olan qədimi ədəbiyyat mühafizə olunur. İ
İslam tarixinə aid, yəni çox cüdlə əsərlərimiz var. İslam tarixinin bütün dövrlərini yəni əhatə edən Məhəmməd Peyğəmbər haqqında çox maraqlı, çox qiymətli kitablarımız var. Ümumiyyətlə, Peyğəmbərlər haqqında, bundan əlavə, məsələn, Türk sultanları haqqında bir seriya, çox cildli kitablarımız, hər sultan haqqında ayrıca elə bir ki, bir cildlən ibarət olan kitab kolleksiyaları bizdə mühafizə olunur. Kitabxananın ana fondu isə Azərbaycan dilində ədəbiyyat fondudur. Burada əsasən 20-ci əsrin əvvəllərindən, ərəb əlifbasından imtina etdikdən sonra dərc edilən 90 mindən artıq kitab mühafizə olunur. Kitabxana yaranan gündən Azərbaycan dilində ədəbiyyat fondu da yaranıb. Yəni, milli ədəbiyyat vacib məsələlərdən biridir. Hal-hazır ki, vaxta qədər, dövrümüzə qədər də bu milli ədəbiyyatın kompleksləşdirməsi işinə çox böyük əhəmiyyət verilir, önəm verilir. Bilirsiniz, bizdə bilirsiniz ki, 4 dəfə əlifba dəyişib. 4 əlifbanın 4-ündə də bizdə kitablar saxlanılır. Fondlar arasında daim kitab mübadiləsi aparılır. Müxtəlif kriterilərə cavab verən kitablar xüsusi nadir kitab fonduna göndərilir. Son aylar ərzində ən zəngin fond hesab olunan Qərb Ədəbiyyat Fondu nadir kitab fonduna 10-16-cı əsrə aid olan kitab göndərib. Kitablar arasında Hesiod, Leonardo Aretini, Flavio Biodo, Kaspar Hedio və digər dünyaca məşhur tarixçilər və alimlərin kitabı var. Onlardan ən nadir və qiymətlisi isə 1508-ci ildə İtaliyalı alim, filosof və tarixçi Leonardo Bruno Aretini'nin müəllif olduğu Aristotelin İqtisadiyyat haqqında fikirləri kitabı da məhz nadir fondda saxlanılır. Kitabxananın fondunun ən qiymətli nüsxələri burada cəmləşib, toplaşıb və qorunub saxlanılır. Meyarlar müxtəlifdir. Burada, məsəl üçün, nəşr tarixinə görə nadir kitab ola bilər, region əhəmiyyətinə görə nadir ola bilər, elmi əhəmiyyətinə və yaxud ölkə əhəmiyyətinə görə. Ola bilər ki, həcminə görə maraqlıdır, ən iri və ən balaca kitab və yaxud hansısa görkəmli şəxsiyyətin avtografı ilə olan kitablar. Az nüsxədə vaxtı ilə buraxılmış kitablar, vaxtı ilə qadağan olmuş kitablar. 19-cu əsrin sonlarında kitab nəşriyyatında turşuluğu daha çox olan maddələrdən istifadə olunduğu üçün o dövrə aid olan kitablar xüsusi konteynerlərdə saxlanılır. Bu konteynerlərin turşuluğu pH-ı sıfıra bərabərdir deyə kitabı məhv olmadan qoruyur. Gördüyünüz bu kitab 19-cu əsrə aiddir və 1834-cü ildə nəşr edilib. Bu kitab Qarabağski astroloq ili Asnavaniya krepisti Şuşi, Şuşa qalasının təməl qoymasından danışılır bu kitabda və bu kitabda hər şey aydındır. Şuşa kimə aiddir, Qarabağ kimə aiddir və bu 19-cu əsrdə yazılan kitab çox ciddi mühafizə olunur bu kitabxanada. Dağlıq Qarabağdan tutmuş ta İrivana qədər bütün ərazilərin tarixi Azərbaycan torpaqları olmasına dair kitabxanada müxtəlif dillərdə minlərlə kitab var. Bununla yanaşı ermənilərin tarixini, köçəri həyatını və digər faktları əks etdirən kitabların qərəzli yazılıb yazılmadığından asılı olmayaraq fondlarda gözbəbəyi kimi qorunur. Nəinki qorunur, hətta kitabxanada olan bütün ədəbiyyat kütləvi istifadəyə təqdim edilir. Mərkəzi Elmi Kitabxananın məqsədi Azərbaycan və dünya oxucularına müasir formatda kitabxana fondlarında saxlanılan informasiyanın çatdırılmasıdır.
Və bu məqsədlə 2015-ci ildə Mərkəzi Elmi Kitabxananın strukturunda əsaslı şəkildə dəyişikliklər aparılmış və kitabxananın daxilində informasiya resursları mərkəzi yaradılmışdır. İnformasiya resursları mərkəzinə həvalə olunan bir çox layihələr var ki, onların ən önəmlisi bizim nöqtəyi nəzərimizdən Milli Rəqəmsal Yaddaş layihəsidir. Milli Rəqəmsal Yaddaş layihəsi Azərbaycana və azərbaycanlılara aid olan materialları Azərbaycanın özündə və Azərbaycanın hüdudlarından kənarda buradakı kitabxanalar, akademik strukturlar, şəxsi kolleksiyalar, fondlarda saxlanılan materiallar, eləcə də xaricdə müxtəlif qalereyalarda, muzeylərdə saxlanılan materialları rəqəmsallaşdırıb, sistemləşdirib bir yerə toplamaqdır və onu mühafizə etməkdir. Bura isə Mərkəz Elmi Kitabxananın rəqəmsallaşdırma bölməsidir. Burada müxtəlif skaner və avadanlıqların vasitəsilə köhnə və təzə kitablar elektron varianta salınıb, internet və digər resurslarda yerləşdirilə bilər. Misal üçün, bu sürətli skan aparatı, Kidenius adlı sürətli skan avadanlığı 10 dəqiqə ərzində bir kitabı skan edə bilər. Rəqəmsal bölmə ilin əvvəlindən yarandığı gündən 2500-ə yaxın müxtəlif ölçüdə, müxtəlif tipdə yeni və qədim kitabları biz skan eləmişik, rəqəmsallaşdırmışıq. Rəqəmsallaşdırma dedikdə təkcə gördüyünüz proses deyil. Bu prosesdən sonra artıq işçilərimiz, əməkdaşlarımız tərəfindən növbəti prosesdir ki, bunların rəqəmsallaşdırılıb konvertasiya prosesidir ki, bu proses həmən skan edilmiş yəni materialların oxuculara təqdim olunması üçün. Ən zəngin fond, ən müasir avadanlıqlar və ən qədim kitablar. Bütün bunlar Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında toplanıb. Bir məqam qalır ki, gənc alimlər öz elmlərinə bu kitabxana vasitəsilə dərindən yiyələnsinlər.